Fuat Poladov Bakıda, Savitski məhəlləsində, müəllim ailəsində anadan olub. Anası Hənifə ibtidai sinif müəlliməsi. Atası Ağa Rəhim Poladov isə kimya-biologiya müəllimi olub. Atası müəllimliklə yanaşı məktəb direktoru, Maarif şöbə müdiri olub. Fuat Poladov əvvəllər atası işlədiyi məktəbdə oxuyub, lakin sonradan o məktəbdən xaric olunub, 132 nömrəli məktəbə keçirilib. Fuad məktəbdən xarici olanda, atası bu məsələyə qəti şəkildə qarışmayıb. 16 yaş olanda Fuad Poladov bir gün evə gəlir. Görür ki, atası onun filmlərdən olan şəkillərinin hamısını cırıb. Sən demə həmin ərəfədə yanındakı qıza söz atan oğlanla dalaşdığı üçün polisə düşüb. Bundan sonra polislər onun yaşadığı evə gəlib. Polislər gedəndən sonra isə Poladovun atası əsəbindən onun şəkillərini cırıb. Azdramada təhminə və zaur hazırlananda Fuad Poladov zaur, Amalya Pənahova isə təhminə roluna təsdiq olunur. Lakin hər iki aktor bir-biri ilə küslü olurlar. Kişi olaraq məsələni öz üzərinə götürən aktor Amalya xanımla danışıb onunla barışır və rollarını ifa edirlər. Təhminə və zaur tamaşası teatr tarixinin ən uğurlu tamaşalarından birinə çevrilir. Deyilənlərə görə aktor hər dəfə premyera günü otağına gələndə stolunun üstündə gül görürmüş. Kostümerdən içəri kimin girdiyini soruşsa da, ona cavab vermirlərmiş. Amma kostümer bir dəfə ağzından qaçırır ki, sən demə otağa gül qoyan qadın aktrisa Sofa Bəsirzadə olub. 35 yaş olanda atası şəkərdən dünyasını dəyişir. Həmin axşam Fuad Poladovun tamaşası olub və aktyor atasını dəfn edib məzarlıqdan səhniyə gəlir. Tamaşanın təxirə salınıb, tamaşasının geri qaytarılmasına razı olmur. Həmkara, aktrisa Vəfa Fətullayeva ilə sevgisi əfsaniyə çevrilib, lakin onlar qovuşa bilməyiblər. Ətrafdakılar buna səbəb kimi Vəfa Fətullayevanın anası, Hökümə Qurbanovanın izdivaca mane olmasını göstəriblər. Fuad Poladov ömrünün sonuna kimi bu sevgi haqqında bir kəlmə də danışmayıb. Yaradıcılığında iki hadisə olduqca əlamətdardır. 1989-cu ildə 20 il işlədiyi Akademik Milli Dram Teatrını tərk etməsi, bir də həmin teatrda 2 il işlədiyidən sonra 2017-ci ildə oranı yenidən tərk etməsi. Bu gedişdən sonra aktorun səsi batıb. Daha sonra səhhəti kəskin şəkildə pisləşib. Bir müddət sonra isə həkimlər aktorda xərçəng xəstəliyi aşkar ediblər. Aktor son müsahibələrinin birində bu barədə müsahibinə deyir. Görünür əsəbləşmək. Səsimin düzgün müalicə olunmaması gətirib ağciyərlə bağlı problemə çıxartdı. İnsan həmişə xəstəliyinin səbəbini kökünü axtarır. Mən də indi səbəbini axtarıram ki, səsim necə oldu? Bəlkə də bu təsadüfiymiş. Əsəbləşməsəm də olmalıymış. Amma mən onunla bağlayıram. Mən heç vaxt belə hala düşməmişəm. Bu dediklərimi isə yazma. Mən öləndən sonra yazarsan. O daha maraqlı olar. Ağır və bahalı müalicə tələb edən xəstəlikdən əziyyət çəksə də, heç bir şəxsdən və heç bir qurumdan kömək istəməyib. Son müsahibələrinin birində isə belə deyib. Xaricdən söhbət gedə bilməz. Mən demişəm Azərbaycanda müalicə olunacağım. Özümə sıxışdırıb deyə bilmərəm ki, Azərbaycanda başladığım müalicəni gəlmişəm siz davam etdirəsiz. Nə olacaq, olacaq da. Ümidimi bağlamışam bizim həkimlərə. Bizdə də yaxşı həkimlər yox deyil. Mən öz həkimlərimizə inanıram. Bugün əllərinə nə gəlirsə və yaxud xaricdə mənim xəstəliyim necə müalicə olunardısa, bunu məndən əsirgəmirlər. Ölümündən sonra isə Poladovun həyat yoldaşı, Gülüstan Poladova həyat yoldaşının son vəsiyyətini də açıqlayıb. Deyirdi, Azramadan götürülməyimə yol vermə. Evimdən, ancaq evimdən çıxar məni. Birdən gəlib sənin saqqızını oğurlayarlar. Birdən kiməsə əl açarsan. Birdən nədəsə mən qoyduğum qaydanın əksinə gedərsən. Birdən kimsə nəsə verə bilər. Yollayar, bax ha. Deyirdi, Gülüstan, bax məzarımda tərs dönərəm. Halal eləmərəm heç nəyi. Uzun müddət xərçəng xəstəliyindən əziyyət çəkən aktyor mayın 5-i 2018-ci ildə vəfat edib. Məzarı Qurd Qapısı qəbristanlığındadır. Əlimi uzatdım sevincə sarı, gördüm yox, arada kədər dayanıb. Atamı səslədim köməyə gəlsin, gördüm yox, arada qəbir dayanıb. Üz tutup gedirdim Allah'a tərəf, gördüm yox, arada ömür dayanıb.